Lerici rayonunun Presora kəndində Şəhid Ruslan Ağayevin kompleksinin açılışı olub. Tədbirdə rayon rəhbərliyi, şəhid ailələri, ziyalılar və kənd sakinləri iştirak edib. Abidə önünə gül dəstələri qoyulub, şəhidin ruhuna ehtiram ifadə olunub. Çıxış edənlər bildirib ki, vətəni, milləti üçün canından keçən, şanlı bayrağını ucaldan, qəhrəman şəhidlərimizin əziz xatirəsi daimi xalqımızın qəlbində, o cümlədən də Presora kəndində yaşayacaq. Övladının xatirə kompleksini görən şəhid atası bu cür işlərin şəhid xatirəsinə yüksək hörmət və ehtiram olduğunu bildirib. Mənim oğlum Ruslan Ağayev döyüşlərdə həlak olub. Torpaqlarımız mənfur düşmənlərdən onların hesabına, onların qanı bağısına hesab azad olunur. Ruslan çox vətənpərvər oğlan idi, çox zirək oğlan idi. O heç vaxt DTM-də xidməti ilə o razılaşmadı. Dedi, mən gələm müddət cəbhə bölgəsinə gedəm. Döyüşlərin birindən ağır yaralanıb və həlak olmuşdur. Dövlət tərəfindən hər cür qayğıya biz qayğı görürük, razıyıq dövlətimizdən. Ali Başkomandanın rəhbərliyi ilə müzəffər ordumuz torpaqlarımızı mənfur düşmənlərdən azad elədi. Şəhidlərin ruhu şaddır. Mən bu günləri Piresura kəndinə gəlmişik, nümayəndə heyəti ilə. Piresura kəndində bu məktəbin, tam orta məktəbin 3 məzunluğun bugün Şəhidlər Abidə kompleksi yaradılır burada. Düzdür, bunun açılışı deyil. İlkin gəlib bir ziyarət elədik, bu şəhidlərə rəhmət dilədik, rəhmət oxuduq. Onların valideynlərinə can sağlığı arzuladı. Bu kətdən çoxlu qazilər var, onlara can sağlığı arzuladı. Bu kətdə hərbi vətənpərvərlik işi çox güclüdür. Çünki buradan 5 şəhidimiz var. 5 şəhidimiz var, deyirəm də 20-yə yaxın da bizim qazimiz var. Bu kəndin insanları digər kətlərə nisbətən çox xüsusiyyətlərinə görə fərqlidirlər. Burada insanlar mühriban, bir-biri ilə səmimi, işgüzar. Bax, bu dağlıq, bu daşlı yerdə onlar öz güzəranlarını elə qurublar, başqasının süfrəsində gözləri yoxdur. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Siz də çox sağ olun. Zəhmət çəkib gəlmişsiniz bu tədbiri. Təbii ki, işıqlandıracaqsınız. Sağ olun. Bu şagirdlərin üstündə mənim də zəhmətim olur. Onlara dərs demişəm. Ədəbiyyat dərsi mən keçəndə həmişə bunlara vətənpərvərlik hissi aşılamışam. Demişəm ki, ay uşaq, ay oğlan, ay gənc, vətən torpağını, xalqı necə lazımdır, göz bəbəyimiz kimi qorumalıyıq biz. Bu uşaqlar orta məktəb bitirəndən sonra hərbi xidmətə getdilər. Elə bil ki, mənim zəhmətim öz bəhrəsini verdi. Vətənpərvərlik hissi, vətən qeyrəti, torpaq qeyrəti bunları məcbur elədi. Bunlar vətən torpağının azadlığı uğrunda öz canlarından keçdilər. Şəhidlik zirvəsinə ucaldılar. Bayaq dedim, şəhidlər heç vaxt ölmür. Vətən torpağı da heç vaxt bölünməz. 30 il idi işğal altında idi bizim torpaqlarımız. Amma bizim cənab prezidentin rəhbərliyi altında ordunun gücü ilə biz getdik vətən torpağını qarış-qarış düşmənin tapdağından azad elədik. Bu dəqiqə torpaqların sahibi bizik. Hərdən prezidentimiz deyir, Şuşa, sən azadsan, biz səni dirçəldəcəyik. Doğrudan da prezidentimiz bu tərifə, bu sözlərə layiqdir, xalqımız da layiqdir, ordumuz da layiqdir. Siz də gəlmişsiniz, bunu işıqlandırırsınız. Bunlar mənim şagirdlərim olub, Allah onları rəhmət eləsin. Bayaq deyim, onların ruhları bu dəqiqə bizim içərimizdədir. Onlar bizlə burada hərəkətdədirlər. Müşahidə edirlər ki, bunlar ölməyiblər. Bunların arxasında milyonlarla insanlar bunların arxasında durublar. Allah şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı, şəhid övladların valideynlərinə baş sağlığı veririk. Özüm bu kəndən anadan olmuşam, bu məktəbdə oxumuşam. Bu məktəbin də bizim 3 şəhidimiz var, onlarla qazımız var. Mən nə deyəlim? Allah Taala şəhidlərə rəhmət eləsin. Dövlət başçımız cənab İlham Əliyevə Allah onun o dəmir yumruğuna həmişə güc versin, kömək olsun. Bu təşəbbüslər hamısı onun dəmir yumruğuna olan dəstəkdir. Sözüm bilmədir. Sağ olun. Biz də burada şəhidlərimizin ziyarətə gəlmişik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz şəhidləri ayırmırıq. Bizim qardaşlarımızdır. Birinci Qarabağ, ikinci Qarabağ o bizim üçün önəmli söz deyil.
biz başlamışdığımız müharibəni bizim qardaşlarımız başa yetirdi. Allah səbir versin, Allah rəhmət etsin. Qeyd edək ki, kompleksdə 3 şəhidin barilevi yer alıb. Kompleks kənd məktəbində inşa olunub. Qeyd edək ki, kompleksin açılışı şəhid Rustam Ağayevin il dönümü günü baş tutub. Sonda şəhidlərin ruhuna fatihələr oxunub və dualar edilib. Rüyal Muradlı Zeynəb Əliyev və Ramin Ağayev, Lirik.